Müasir Santa Claus Emin Baba. Belə bir xəbər yayıldı ki, Bakıda heç kəs Şaxta Baba olmaq üçün müraciət etməyib. Səbəb isə sadədir. Artıq orijinal, həqiqi Şaxta Baba tapılıbdır deyə başqasına ehtiyac yoxdur. Bəli. Artıq filmlərdə, əfsanələrdə gördüyümüz pafosla danışan, vədlər verən bomba kişi nəhayət gəlibdir. Bəli, Şaxta Baba Şimal qütbündə ya da Avropada yox, məhz Azərbaycanda peyda olubdur. Bəs nə? Elə bilirsiniz, onun 30 dekabrda doğulması təsadüfdür? Əsla. Düzdür, onun saçı saqqalı yoxdur. Üstəlik də qırmızı yox, qara kostyumludur. Amma eyb etməz. O, necə deyərlər, müasir savremenli Şaxta Babadır. Bizim Santa Claus hətta filmlərdəkindən də daha heyrətamiz və daha macərapərəstdir. Digər Santa Clauslar insanlara daim nəsə verirsə, bizimkisi isə əksinə, daim nəsə alır. Belə ki, o, qar qızlar vasitəsilə süpürgə pulu, fond pulu kimi adlarla rüşvət qoparır. Digər ölkələrdə Şaxta Baba uşaqlara sevinc bəxş edirsə, bizim Şaxta Baba isə əksinə, onların çantalarını mənasız vəsaitlərlə doldurub əzab verir. Üstəlik də bizim Şaxta Baba çox arsız və kefqondur. İnsanları daim imtahan edir, işdən çıxarır, acılayır. Özü isə nə imtahan verir, nə də ki hesabat. Əslində o bir biznesmendir. Şaxta Baba olmağı qətiyyən sevmir. Sırf pul üçün bu işi görür. Mel Gibsonun başrolda oynadığı Fətmən adlı filmin Santa Clausu sanki Əmrullayevi xatırladır. Belə ki, Fətmən bu işə elə nifrət edir ki, onu filmdə bircə dəfə belə Santa paltarında görmürük. O, hədiyyəni görüntü xatirinə verib, dərhal aradan çıxır. Eynilə Emin Baba da bu yaxınlarda Naxçıvana gedib, orada şikayətçilərlə şəkil çəkdirən kimi aradan çıxmışdı. Uşaqları sevindirmək üçün dövlətdən maaş alan Simic Fətmən bu işi biznesə çevirib və oyuncaq zavodu belə açıbdır. Lakin buna baxmayaraq uşaqlara tam dəyərsiz şeylər, məsələn kömür göndərib məyus edir. Elə Emin Baba da məktəblərə və istiliyə ayrılan pulları mənimsəyərək uşaqları odun sobasının və kömürün ümidinə qoyur. Əlbəttə, zamanla Fətmən daha da az gözləşir və oyuncaq zavodunu tam başqa bir obyektə çevirir. Elə Əmrullayev də artıq təhsil müəssisələrini tam başqa bir şeyə, ticarət obyektinə çeviribdir. Sonda nəhayət qəzəbli uşaqlardan birinin yaxını tərəfindən Fətmənə Şaxta deyil, Saxta Baba olduğu başa salınır. Lakin o qəbul etmir. Elə Emin Babaya da ictimaiyyət saxta olduğunu dəfələrlə başa salsa da əsla qəbul etmir. Məsləhətdir ki, Təhsil Araşdırmalar Mərkəzinin YouTube kanalına abunə olasınız. Beləliklə də siz hadisələrdən xəbər tutmuş olacaqsınız.